dövlət tərəfindən xahiş eləyirik bir çarə qılsınlar, biz də yaşayışımızı qura bilək. Hamilə qadınlarımız zülümlə aparırıq. Gərək 100 manat verin, maşın tutub gedir. Şəhərdə daha cəmaatı yer tutmur. Bir kətdə keçər baxmırlar. Cəmaat da məcbur köçüb gedə də. Cəmaatın diyəsi sözləri çoxdur. Dərdlər çoxdur. 100 öydə heç cəmi cümlətən 30 dənə cavancılıq yox. Belə bir ki, nəm kimsəsizdir diyardır da bu yerlər. Telefon da qalıb yarımçıq, qaz yox. Su da öz gücümüzlə gətmişik 7 kilometr yerdən. Bir səhər yaşayırıq da bu çayın qırağında. Sel su olanda Allah razı olsun, nə cür xəstəmiz ola, yardıma gələn yoxdur. Qalırıq zülümdə. Xəstə də ya ölür, ya neynəsə çatdırırsan. Həkim bir dənə həkim yoxdur ki, məsəl üçün, bir başa dərmanı alaq. Aptek yox, həkim yox, qalırıq. Hamilə qadınlarımız zülümlə aparırıq. Gərək 100 manat verin, maşın tutub gedəsin, gələsin. Çox çətin uyubalı. Vəziyyətimiz ağırdır. Mən heç yəyim, mən bugün varam, sabah yox. Yazıqdır cavanlarımız. Bağ məktəbimiz orta məktəb deyil, 9 illi idi. Sonra yolumuz yaxşı deyil. İndi internet zad yox idi, indi çəkirlər yavaş-yavaş deyəsən. Kitabxanamız, klubumuz var idi, onu dedilər yararsız binadadır, tikib verməkdənsə ləğv elədilər, getdi. Meçidimiz o da orada çəkə bilərsiniz. Yol işi mədəniyyətdir, qəbiliyyətdir, gözəllikdir, imtihası yoxdur. Keçirsən, bu çaydan olacaq, bir dənə əlində çöp gələndə tutur 2000 cərimə yazır. İndi bax, yaxşı, bundan kasıb, bax, kəsçi balası boyuna neynəsin? Nətəri baş saxlasın, Cancıya? Pirquludan Ərçıman kəndinə 5 kilometr yoldur. 5 kilometr yolu cəmat 5 dəqiqə gedir. Amma biz faktiki olaraq, bax, maşın da var. Oturun, asfaltdan bura qədərinə 1 saat, 1 saat 10 dəqiqə. Bir kəsinə maraqlanmır, nə də heç nə. Qaz olsa yenə dolanacaq biraz. Deyirlər, çəkəcək, çəkəcək. Hani, daha... Mən daha 85 yaşım var, hələ çəkib qutarmayıblar. Klub, kitabxana açılsa, qışda ya da indi bax, ot biçinindədir, cəmaat yoxdur. Birazdan sonra, 5 gündən sonra bekardır. Bir dənə əylənmək üçün yer yoxdur. Ona görə cavanlar çıxıb gedir, evlər get-gedə boşalır. Belə geçsə bir 20 ildən sonra görəcəksən ki, heç nə qalmayıb. Görürsən, balaca maşın gedə bilmir, gələ bilmir, yol yox, iriz yox. Bax, bu cür nədir? Bir iğnəndə ki, burada bir həkim yoxdur, bir başaracaqlı bir həkim də yoxdur ki, deyəsən ki, xanım, ya bəy, gəl bu iğnəni uşağa ya və yaxud xəstəyə vurcuna. Bir dənə sistemdən ötürü 3 saat. Durub buradan rayona gedirsən. Gedirsən rayona, gəlirsən. Gələk maşın tutasan, gedəsən. Bax, 5 kilometrdir, vur tut, Pirquludan Ərçıman kəndinə 5 kilometr yoldur. 5 kilometr yolu cəmat 5 dəqiqə gedir. Amma biz faktiki olaraq, bax, maşın da var. Oturun, asfaltdan bura qədərinə 1 saat, 1 saat 10 dəqiqə. Balaca maşın bura gələndə yayda, o da qismət olub, gəlib eləyən onda, saat yarıma gəlib çıxır.